Ötən il kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi əvvəlki illə müqayisədə 7,2%, o cümlədən bitkisilik məhsullarının istehsalı 11,7%, heyvandarlıq məhsullarının istehsalı isə 3,5% artıb. Bunu saatda da pambıqçılıq 2020 qarşıda duran vəzifələr mövzusunda Respublika müşavirəsində kənd təsərrüfatı naziri İnam Kəribov deyib. Ötən illəri pambıqçılıq sahəsində sıçrayış idi, yüksəliş idi, hesab etmək olar. Bildiyiniz kimi, əvvəlki illə müqayisədə baxmayaraq ki, biz əkin sahəsini 32 min hektar aşağı saldıq, amma bizim məhsulumuz 61 min ton daha çox oldu və məhsuldarlıq təxminən 11,9 sentini daha yüksəldi. Və ümumiyyətlə, bu sahədən məhsuldarlıq artımı 67%-dən çox olmuşdur. Nazir çıxışında Azərbaycanda pambıqçılığın inkişafı istiqamətində görülən kompleks tədbirlərə toxunub, pambıqçılıq sayəsində istehsal olunmuş məhsula görə subsidiya siyasətinin tətbiqindən danışıb, fermerlərin gübrə, maşın və texnika ilə təminatı sayəsində iri miqyaslı tədbirlər görüldüyünü deyib. İnam Kərimov 2019-cu il dekabrın 19-da Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin yanında pambıqçılıq mövsümünün yekunları və 2020-ci ildə görüləcək tədbirlərlə bağlı keçirilən müşavirədə dövlət başçısı tərəfindən qarşıya mühüm vəzifələrin qoyulduğunu vurğulayıb. Bu illəri bizim pambıqçılıq mövsümü başlayırsa, ənənəvi problemlərin həlli daim qarşımıza çıxacaq. Bu, texnika təminatı, gübrə təminatı, pestisit təminatı, su təminatı və burada deməli, bunlar yanaşı təşkilatı məsələlər, düzgün toxum seçimi, toxum təminatı, şumun vaxtında aparılması, aqrotexniki tədbirlərə vaxtında riayət edilməsi məsələləri bu illər, yəni artıq biz, belə deyək, pambıqçılıq 2020 başlayıb və bunun üçün də biz tədbirləri düzgün, yəni bugündən itibarən artıq biz oktyabrda, sentyabrda yığacağımız pambığın təşkilatı tədbirlərini bugündən də başlamamışıq, daha tez başlamışıq, amma artıq biz bugündən itibarən daha intensiv təşkilatı tədbirləri həyata keçirməliyik. Nazir pambıqçılığın inkişafı, hədəflər və perspektivlər, eləcə də kənd təsərrüfatının inkişafı istiqamətində görülən işlər, qarşıda duran vəzifələr barədə fermerləri məlumatlandırıb.